Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün 7 apreldir, 2023-cü ildir. Gördüyünüz gibi bahardır. Bu da bizim kənddir. Lənkəranın Təngivan kəndi. Mən gedirəm yenə o qazıntı olan yerə və oranı çəkməyə. Sizə yenidən onu deyim ki, deməli, həyatsızlıq və sırtlıqlıq üzrə 5 qat dünya çempiyonu olan Şahik Həsənov yenidən çay ərisinə daxil olub. Gördü ki, etiraz edən sakinləri deməli, süsdürdü, əl qulu açıldı, daha da necə deyə, həvəsə düşdü və yenidən ekskavator gətirib çay ərisinə və o deyir ki, əvvəlki videolarda demişdi ki, mən çay ərisində iş aparmıram. Biz bələdiyyə mülkədə icarədarıyıq. Biz çay ərisində iş aparmıram. Bütün dünya bilir ki, bu çay ərisini bir günə qoyan Şahik Həsənovdur və 7 ay əvvələ qədər də onun top doğmaca yerinəsi olan Azərbaycanın əməkdar rəssamı Rəşad Ələkbərov. Rəşadqa, sən niyə belə eləyirsən? Siz nə qədər söz götürürsünüz axı? Sizin ümumiyyətlə söz götürmək desən aparatınız xarab olub. Şahik Həsənovlə sənin bu söz götürmək aparatınız xarab olub, o hissə xarab olub. Buna görə sizə nə deyirlər, təsir eləmir də sizə. İstər yaxşı söz olsun, istər mədəni söz olsun, istər kobud söz olsun, hamısını qəbul edirsiniz. Niyə belə eləyirsiniz? Utanmırsınızmı? Utanmırsınız. Belə bir biz yorulub, əldən düşərik. Siz davam elətdirərsiniz. Olmaz elə şey, yuxuda görərsiniz. Bizim meydimizlə sizdən mübarizə aparacaq, bunu bilin. Biz ölsək də bizim meydimiz sizdən mübarizə aparacaq. Başa düşdünüzmü? Çünki biz haqq yolundayıq. Bunu 99% bizi görənlər deyir. Təkcə sən və sənin müdafiə edən onu təkcə deyirsə ki, biz qanuni iş görürük. Burdan Şakir Quliyevə də mən səslənirəm. Ekologiya Nazirliyinin Lənkəran Regional bir saylı idarənin müdiri Şakir Quliyev. Şakir Quliyev, sən bizə sənət göndərmişsən ki, 2 dəfə, 3 dəfə Şahik Həsənov. Prof QMMC neçə illərdir bu kənd ərazisində yerin təki haqqında qanunu və yaşıllıqların mühafizəsi haqqında qanunu pozmuşdur. Bu cinayət tərkibi yaradır və siz onu vermişsiniz Ekologiya Nazirliyinin təhlükəsizlik qurumuna. O ekspozu qaçır. Qaçır, mən gedim biraz onu arxadan çəkin. Görün necə daxil olur dostlar. Bax, Şahik Həsənov deyir ki, mənim deyil, çay ərazisində. O, çayın yatağında qazıntı aparmadıqlarını, bunu başqa qurumun etdiyini söylüyor. Səhv eləmirəmsə, Çınqıl MMC deyilən bir şirkətdir, çay ərazisi ona məxsusdur. Amma o deyəsə fəaliyyətini dayandırıb artıq. Bir neçə ildir, artıq fəaliyyət göstərmir. Deyir, mən çay ərazisində iş aparmıram. Aya, bu necə düzgün oğlandı? Bax, indi getdi, belə. Bura. Baxın, çay ərazisində iş aparmır bu. Çay ərisində iş aparmır. Karxana bir dələrdə burada. Özü də deyirdi ki, Şahik Həsənov. Sadəcə biz qalmışıq burada. Yəni, hamısı fəaliyyətini dayandırıb gedib. Deməli, bu karxana sənindir və bu ekspozit sənindir. Bu, imişlikdən gəlib burada çay qazı bir imişliyə getməz. Bilin, burada qazısı, deməli, bu karxana aiddir. Və orada gedir. İncə çıxdı, görsünüz. Maşınlar incə çıxıb. Yaxşıdır. Görsünüz, yol yaxşıdır. Bu da həmin ekskavator. Məsələ budur ki, sənə çay ərisində icazə verilməyib qazmağa. Stolbalara baxın. Bu stolbaların qabağının vaxtını alsaydılar qazandı. Biz 100 dəfə dövlət qurumlarına xəbərdarlıq eləmişik. Xeyir yoxdur, baxın stolbalara. Bu 10 mindir, bunları qabağını almadılar. İndi gedir orada 35 minlik vışqan dibini qazır. Baxın dostlar, oradan gətirirlər, tökürlər bura, ehtiyat, baxın neçə maşını, bəlkə 50 maşını töküblər. Sabah bizdən biz gəlib ekskavatorun qabağını tutanda, gəlib buradan daşıyacaq, guya bu onun ərazisidir.
torpaqları qazıb tökür bura və deyir ki, mənim ərazimdir. Bax görün nə qədər saxtakar, yalancı və insanları aldadanlar bunlar. Deyirdik Şahik Həsənov, mən çayda qazıntı aparmıram. Baxır, ağaclar necə çiçək açıblar, nə buyda olublar. Sabah bular olmazlar burada. Bax, oradan qaza-qaza yenə bugün gəlir. Baxır, ağacların dibi. Necə elə buradan gedirsən, gəlib təzədən qazırlar. Gerek gece gündüz burada. Gece gündüz bu yatay biz burada. Qaravul çəkir, qaravul. Dostlar, bu ağaclar yenicə yetişib. Bunlar yox idi burada. Yəni keçən yox idi burada. Biraz biz qoymadıq, uzaqlaşdırdıq onu. Bu ağaclar böyüdü. Görün nə boyda ağac olub, necə də gözəlləşiblər. Bu yenə də gəlib girib bu insan bura. Bunu niyə müdafiə edir axı bu dövlət qurumları? Bu ekologiya hara baxır? Dövlət qurumları hara baxır? Nə niyə biz? Danışırıq, bizi aparırlar şöbəyə. Niyə cəmaati üz-üzə qoyurlar bu Şahik Həsənovla? Niyə burada insident, konflikt yaratmaq istəyirlər? Bu ağaclar hamısı bu il yetişənlərdir. Dəyməyən də üz-üzünə böyüyür. Şahik Həsənov gəlir, vəhşi kimi dağılır onları gedir. Baxın, baxın nə günə qoyub. Burada bura vəhşi bitməz, orada biraz su olduğu üçün bitir burada. Amma burada elə var idi, bunlar da hamısı ağaclıq idi. Görün nə günə qoyublar, görün, görün. Polisləri saxlayırlar. Polislərin əli ilə ekologiyanı dağıdırlar. Dayı bizim boğazımız ağradı. Boğazımız ağradı dayı danışmaydan. Qurumlərə xahiş eləməkdən. Heç qurum heç nəyə baxmır. Bu Şahik Həsənov, Rəşad Ələkbərov heç nəyə baxmırlar bunlar. Baxın. Necə dəfə deyərlər, necə dəfə bax. Bax, bax, ağacın dibi necə qazıldı. Gördü bizi, qazmadı, çıxdı, getdi. Baxın, bu da. Axşam da biz burada qalır. Bizi də saymır, heç kimi saymır bir kişi. Saymaz da, o qədər adam onu müdafiə elədi. Cəmaatın qolunu qısındırdılar, Şahik Həsənov aşırı nişləsdi. Kef elir indi, gülür. Vay, işçiləri əvvəl yoldan keçəndə bizdən biraz çəkinirdilər, ha. İndi burada, bundan sonra maşından bizdən keçəndə, belə gülə-gülə, belə kef eləyə-elə gedirlər. Bu görün nə qədər bu quldurlara, bu cinayətkarlara bu dövlət qurumları dəstək olur. Cinayətkarı saxlayıblar, cinayətkarı. Ekologiyanı qoruyanları aparırlar. Cinayətkarı aparmaq lazımdır. Mən kimi vətəndaşı yox, mən ekologiyanı qoruyuram, əlimi apardı, şikəst elədilər polislər. Da o qədər demişəm, bezmişəm.